Qubada 22 küçədən ibarət yeni yaşayış massivi abadlaşdırılıb. Quba rayon icra hakimiyyətinin təşəbbüsü ilə burada vətən müharibəsində şəhid olan 14 qəhrəman döyüşçümüzün adı əbədləşdirilib. Yenidən qurulan küçələrə Qubalı şəhidlərin, birinə isə Azərbaycanın milli qəhrəmanı Polad Həşimovun adı verilib. Quba rayon icra başçısı Quba rayonunda bu küçəyə ad verib. Oğlumu əbədiləşdirib, əbədi yaşayacaq dedi. Ona görə prezidentimizə, icra başçımıza minnətdaram. Çox sağ olsunlar ki, mənim balamı, bütün şəhidlərimizi yaşadırlar. Mən qardaşımla fəxr edirəm. Qurur duyuram onlar. Elə onun adını əbədiləşdirdilər. İnşallah ruhu şad olsun, yeri cənnət olsun. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Mehrabın kiçik bir qardaşı olaraq onunla fəxr edirəm, qürur duyuram. Düzdür, itki kimi ağır olsa da, bugün onun etdiklərindən qürur duyuram ki, mənim bu cür qardaşım var. O, şəhid olub, şəhidlik zirvəsinə yüksəlib. Bu yaşayış massivində əhalinin məskunlaşması 40 ilə yaxında başlayıb. Ərazidə 1000-ə yaxın yaşayış evi var. 22 küçəyə ümumilikdə 16 kilometr asfalt döşənib, səkilər yenidən qurulub. Mən qürur duyuram ki, bizim məhəlimizə Polad Həşimovun adı verilib. Mən qürur duyuram onunla. Bugündən başlayaraq küçələrə adları yazılan lövhələr vurulub. Quba şəhidlərinin adlarının rayonun bir sıra məktəblərində əbədləşdirilməsi də nəzərdə tutulub. Elmar Əbülfətoğlu, Zaur Poladov, Elmar Nəbiyev, Quba.